Hər vaxtınız xeyir. Ayır Bey 24-ün efirində gündəmi izləyirsiniz. Efir ərzində gündəmdəki olan məsələləri dəyərləndirəcəyik. Qonşu ölkə Türkiyədən danışacağıq. Çünki gündəm olduqca zəngindir və səhər saatlarından etibarən nəinki Türkiyədə, Azərbaycanda da eyni məsələ müzakirə olunur deyə bilərik. Çünki qardaş ölkədə milli valyutanın sürətlə dəyər itirməsi həm Türkiyə gündəminin əsas gündəminə çevrilmişdə elə Azərbaycanda yaxından izləyirdi. Nəzərə alsaq ki, Azərbaycan Türkiyə ilə həm siyasi, həm hərbi tərəfdaşdır, eyni zamanda iqtisadi tərəfdaşıdır Türkiyə. Ona görə Türkiyənin milli valyutası da Azərbaycanda yaxından izlənilir. Bəli, Türkiyənin milli valyutası lirə ötən həftənin, yəni cümə gününü dollar qarşısında 7.21 səviyyəsində bağlandı, amma bugün səhər saatlarından isə biz dollar qarşısında lirənin 8 belə desək 1 dolların 8 lirə 20 quruşa qədər, daha doğrusu 48 quruşa qədər bahalaşdığının şahidi olduq. Düzdür, hazırda qiymətlərdə nisbətən bir dəyər itkisi müşahidə olunur, dolların nisbətən gerilədiyini şahid olur, amma hazırda bir stabillik də müşahidə olunmur. Yəni, Türkiyənin milli valyutasını müzakirə edəcəyik, Azərbaycana təsirini müzakirə edəcəyik. Qeyd etdiyim kimi, Azərbaycan əsas ticarət tərəfdaşıdır Türkiyə. Nələr baş verəcək, Azərbaycan iqtisadiyyatını necə təsir edəcək, bütün bunları müzakirə edəcəyik. Təbii ki, studiyamızın qonağı var. Bizimlə birlikdə iqtisadçı Fuad İbrahimovdur. Fuad bəy, salamlayırıq, sizi xoş gördük. Mən də sizi salamlayıram, təşəkkür edirəm dəvət etdiyiniz. Və sizin də diqqətinizə çatdırım və tamaşaçıların da diqqətinə çatdırım ki, irəliyən dəqiqələrdə bizim Türkiyədən də bağlantımız olacaq, analitika bağlanacaq və Türkiyədəki havanı belə desək bizə çatdıracaq Rahim Ak, amma bağlantıya keçməzdən əvvəl mövcud mənzərəni sizinlə müzakirə etmək istəyirəm. Əslində, Türkiyənin iqtisadiyyatı həmişə müzakirə mövzusu olub, bir hərəkətli bir mənzərə yaşanır, xüsusən də Mərkəzi Bankla bağlı. Biz yəni artıq bütün saytlar bunu yazır, 20 ay ərzində 4-cü Mərkəzi Bank sədridir ki, dəyişib. Naci Abal son olaraq getdi və yerinə hakim partiyadın keçmiş üzvü olan Şahab bəy gəldi belə deyək və bundan sonra bu əslində yaşananlar hamısı cümə günü bazarlar bağlanandan sonra baş verdi. 7.21 səviyyəsində idi dollar lirə məzənnəsi və bazarlar açılandan sonra ilk olaraq da Asiya bazarlarında pik həddi gördü, 8.48-ə çatdı. Yəni, psixoloji olaraq biz təsiri gördük. Yaxşı, nə baş verir ümumiyyətlə Türkiyənin milli valyutası lirə, niyə bu qədər çökür dollar qarşısında? Təşəkkür edirəm verdiyiniz suala. Əslində, siz sualın elə özünə də cavab verdiniz ilə bağlı olduğunu. Demək, ümumiyyətlə, bildiyiniz kimi, 5-ci gün birjaların bağlanma ərəfəsindən sonra Türkiyədə Mərkəzi Bankın sədri vəzifəsindən kənarlaşdırılmışdı. Və yeni bir sədr təyin edilmişdir. Ümumiyyətlə, bu qəbildən olan proseslərdə mütləq şəkildə əgər bu həftə sonuna təsadüf edirsə və əgər bu ölkənin valyutası dünya birjalarında digər valyuta cütlükləri ilə, misal üçün, maliyyə bazarlarında ticarət olunursa, Forex bazarları belədir. Şübhəsiz ki, həftə arası belə hadisələr baş verdikdə bu mütləq şəkildə qiymət əmələ gəlmə prosesində trend yaradır. Möhkəmlənməyə doğru da yarana bilər, ucuzlaşmaya doğru da yarana bilər. Lakin bu hadisə həftə sonu olduğu üçün şübhəsiz ki, bu günlərin birinci gün Asiya bazarları sessiyası açıldığı an Türkiyə lirəsi tək Amerika Birləşmiş Ştatlarına qarşı yox, eyni zamanda aparıcı fund, Böyük Britaniyanın fund sterlingi, avro və birini də sadalayaq, Yaponiya yeni qarşısında ucuzlaşma baş vermişdi. Ucuzlaşma necə baş vermişdi? Yəni, biz günlərimdə indi istənilən şəxs bu diaqramma dalğalanmasına diqqət yetirsə, biz görəcəyik ki, orada belə bir yarıq əmələ gəlib, buna qəp deyirlər. Yəni, ticarət günü qəplə açılmışdı. Həlbəttə, bu arzu olunmaz bir haldır. Qeplə açılanda müəyyən bazarda iştirakçılarda itkilər baş verir. Müəyyən mövqələr ziyanla bağlana bilir. Ancaq bu daha çox belə deyək də, texniki göstəricilərdir. Ümumiyyətlə, amma hazırki vəziyyətdə iqtisadiyyatla bunu bağlasaq ki, Türkiyə lirəsinin son günlərdə, əsasən də bugünkü gündə də belə deyək, belə ucuzlaşması birbaşa iqtisadiyyatına bağlantı yaratsaq, hal-hazır ki, vəziyyətdə Türkiyənin makroiqtisadi vəziyyətində elə bir ağır durum yoxdur. Ümumiyyətlə, bütün dünya ölkələri, o cümlədən də Türkiyə 2020-ci ili çox ağrılı keçdi.
Bildiyiniz kimi elə Türk lirası keçən il ərzində 20-ci ilin ərzində kifayət qədər belə deyək təziklər altında oldu. Burada bir çox amillər təsir etdi. Pandemiya ilk növbədə. Bundan sonra ithal-ixrac əməliyyatları arasında yaranan mənfi bəli təsir etdi. Eyni zamanda nəzərə almaq lazımdır ki, Amerika Birləşmiş Ştatları ilə Səudiyyə Ərəbistanla və Fransa ilə siyasi müstəvidə münasibətlərin körlanması da böyük təsir etmiş oldu. Paralel olaraq da ki, Qarabağ müharibəsində də bir çox ölkələrin baxmayaraq ki, bəli, təzikləri oldu və bu hamısı demək olar ki, milli valyutanın liraya təzik göstərmiş oldu. Ancaq son bu 4-cü rüb, 2020-ci ilin 4-cü rübü bilavasitə də dekabr ayı demək olar ki, həm ümumdaxili məhsulun tək dekabr ayında artım baş verdi. Ümumiyyətlə, statistika, Türkiyədə statistika institutu gedir. Onların son hesabatlarına görə 1,8% artımla hətta ili başa vurmuşdular. Yəni, göstəricilərinə görə rəsmi göstərir. Yəni, bu nöqtəyi nəzərdən bugünlərin lirənin səhər saatlarında qəfləti ucuzlaşması bu bilavasitə Mərkəzi Bankın rəhbərinin dəyişilməsi ilə bağlı. Yəni ki, digər belə bir kataklizma baş verməmişdir. Yəni, məlum məsələ, dəyişməsinin əsas səbəbi də artıq bu sir deyil, ən çox müzakirə olunan mövzulardan biri də Mərkəzi Bankın faiz dərəcələrinin 17%-dən 19%-ə qaldırılması məsələsidir. Yəni, təbii ki, bunu vətəndaşlara daha aydın dillə izah etmək üçün. Sizcə, Türkiyə iqtisadiyyatının, iqtisadi göstəricilərinə biz nəzər yetirdikdə, indiki hökumətin siyasəti məlum məsələ faiz dərəcələrinin aşağı salınmasından yanadır ki, biz elə sədr dəyişikliklərində bunu müşahidə edirik. Yəni, indiki məqamda sizcə faiz dərəcələrinin aşağı salınması doğru addım oluna bilərmi? Yəni, daha doğrusu belə desəm, 17%-dən 19%-ə qaldırmaq səhv qərarı idimi? Bilirsiniz, burada məsələyə çox incə bir məqamdan toxunduz. Ümumiyyətlə, istənilən böhran vəziyyəti yarandıqda, iqtisadiyyatda hər hansısa bir çətinlik yarandıqda, bu alətlərdən biridir ki, uçot dərəcəsi azaldılmalıdır. Azaldılmaqla iqtisadiyyatın iştirakçılarını stimullaşdırırlar və bu yolla belə deyək də, makroiqtisadi tarazlığı qismən saxlamaq mümkündür. Ümumiyyətlə, Türkiyə hökuməti, hörmətli prezidentin elə bilavasitə öz siyasəti bu dövrlər ərzində məhz uçot dərəcəsinin azaldılmasına istiqamətlənib siyasət. Və məhz bu Mərkəzi Bankın da işdən kənarlaşdırılmasının səbəbi uçot dərəcəsinin 17%-dən 19%-ə qədər artması qərarıdır. Amma hər bir halda Mərkəzi Bankın rəhbəri bu müstəqil bir institutdur və hesab edirəm ki, əgər hər hansısa bir qərar qəbul olunursa, bu ilk növbədə maliyyə sektorunun sabitləşməsinə hesablanmış qərar qəbul olunmalıdır. Amma hər bir halda indi hökumətin içinə biz müdaxilə etmək iqtidarında deyilik. Ancaq hesab edirəm ki, ümumiyyətlə, indiki vəziyyətdə Türkiyənin iqtisadiyyatında dirçəliş bir fonunda, yəni daim uçot dərəcələrinin azalması bu daha çox iqtisadiyyatı dirçətməkdən daha çox yuxuya aparır. Yəni, fikrimin məğzi ondan ibarətdir ki, bəzi hallarda aktivləşməkdən ötürü uçot dərəcələrinin artırılması alətindən də istifadə etmək lazımdır. Sadəcə olaraq, indiki vəziyyəti dərindən təhlil eləmək lazımdır ki, kim haqlıdır, kim haqsız. Təbii ki, bu məsələnin həm siyasi tərəfi var, həm iqtisadi dediyimiz kimi aspekti iqtisadi tərəf var. İrəliyən dəqiqələrdə qeyd etdiyimiz kimi Azərbaycana təsirini müzakirə edəcək. Qeyd etdiyimiz kimi Azərbaycan əsas ticarət tərəfdaşıdır, yəni ixracda da, ixracda da Rusiya ilə Türkiyə arasında bu yer liderliyi dəyişir. Yəni Azərbaycan iqtisadiyyatına necə təsir edəcək? Azərbaycan bilir ki, xarici sərmayələrin əksəriyyəti Türkiyə bazarındadır. Buna necə təsir göstərəcək və yaxud Türkiyədən ithal olunan məhsulların qiymətinə? Amma ondan əvvəl məlum məsələ Türkiyədə bu lirənin zəifləməsi, inflyasiya göstəricisi sonsuz Türkiyədə iki rəqəmli həddədir. Bu zəifləmə fonunda milli valyutanın zəifləməsi inflyasiya göstəricisini artıracaqmı? Hər bir halda təsir edəcəkdir, əlbəttə təsir edəcəkdir. Amma bir şey nəzərə almaq lazımdır ki, ümumiyyətlə, Türkiyənin daxili bazarı ithal amilindən asılılığı
kifayet kadar yüksek olmadığı için daxildə istehlak olunan mallarda bir o kadar təsir olmur. Təsir bu qiymət əmələ gəlmə prosesində daha çox daxilə ithal olunan məhsulların və yaxud yerli istehsalın məhsullarının nəzdindəki ithal amilindən asılıdır Türkiyədə. Ümumiyyətlə, son dövrdə siz çox gözəl vurğuladınız. İki rəqəmli inflyasiya baş vermiş əslində Türkiyədə və bunun da əsas səbəbləri birdən-birə Türk lirəsinin kifayət qədər ucuzlaşması ilə bağlı idi. Yəni, yerli istehsala da bu təsir eləmişdi. Baxmayaraq ki, yerli istehsal kifayət qədər ithal amilindən azaddır. Ancaq buna baxmayaraq, bəli, qiymət əmələ gəlmə prosesində mənfi təsir etmişdi. Amma indiki bu, bugünkü yaranmış vəziyyət, düşünmürəm ki, hər hansısa qiymət əmələ gəlmə prosesində mənfi təsir göstərəcək və ümumiyyətlə, iqtisadiyyatın, Türk iqtisadiyyatının indiki vəziyyətini nəzər alsaq, hesab edirəm ki, bir həftə 10 gün ərzində sabitləşərək əvvəlki dəhlizinə daxil olacaqdır. Əvvəlki dəhliz, yəni 7-21 səviyyələrinə qədər biz qayda bilər. 7-20-7-50 dəhlizinə daxil olacaqdır. Yəni, bu təbii ki, həm yerli vətəndaşları yaxından narahat edən bir məsələdir ki, inflyasiya məsələsi lirə ilə bağlı yaşanan məsələlərdə. Eyni zamanda, məsələn, bir xarici investor bir ölkəyə yatırım eləyəndə əsas diqqət elədiyi məsələ eyni zamanda iqtisadi dayanıqlıqdır. Yəni, nəzərə alsaq ki, Türkiyənin milli valyutası dollar qarşısında sabit deyil, yəni davamlı olaraq təsirlənəndir. İstərsəniz, bu artıq Türkiyə yatırımlara da təsir eləyə bilər. Yəni, investorların güvəni məsələsinə də təsir eləyə bilər. Sizcə, bu balansı necə qorumaq olar bəs? Yəni, istərsiniz, burada Türkiyə iqtisadiyyatının xarici sərmayelərin yatırılması fonunda təsir faktorunu artırır. Çox incə məqama toxunursunuz, düz deyirsiniz. Əlbəttə, ilk növbədə xarici investorların bir anda ən azından düşünmələrinə səbəb olacaq ki, investisiya yatırımının axını azala bilər və azalacaqdır da belə olduğu halda. Bilirsiniz, burada hesab edirəm ki, ən azından iqtisadi və siyasi tandem böyük rol oynayacaq. Nəzər almaq lazımdır ki, Türkiyə bu dəqiqə hal-hazırda istəyir yaxın şərqdə, istərsə də Qafqaz və bizim şimal qonşumuz Rusiya ilə bölgədə qlobal layihələrin belə deyək, hərəkətə gəlmə astanasındadır. Düşünürəm ki, bax bu fazada məhz bax bu yaranacaq bütün mənfi tendensiyaların qarşısını ala biləcək bir proseslər baş verir. Əgər hər hansısa bir bu danışıqlarda, bu layihələrdə hər hansısa bir pozğunluq baş verməsə, hər hansısa ölkə, bizdə bu əsas ölkələrdən biri Ermənistandır özünüz bilirsiniz. Hər hansısa bir problem qlobal yaranmasa, yaxın gələcəkdə ümumiyyətlə bu risklərin tamamilə aradan qaldırılması təmin ediləcəkdir. Fad Bey, sizinlə biz müzakirəmizi davam etdirəcəyik, amma verilişin əvvəldə qeyd etdiyimiz kimi bizim müzakirəmizə Türkiyədən də qonaq qoşulacaq. Türkiyəli analitik Rahim Ak hazırda bizi bağlantıda gözləyir. Rahim Bey, salamlayırıq sizi. Mən də sizi İstanbuldan salamlayıram. Can Azərbaycan halkını, RB24 tamaşaçılarını və sizə İstanbuldan salamlarımı yolluyuram. Təşəkkür edirik. Rahim Bey, qeyd etdiyimiz kimi, əslində, cümə günündən Türkiyədə bir hərəkətlilik yaşanır, həm siyasi hərəkətlilik, elə onun fonunda da iqtisadi duruma təsir edən bir vəziyyət yaşanır və onun nəticəsini də biz elə səhər saatlarında bazarların açılışında müşahidə etdik. Bir neçə sualımız olacaq. Bu arada Fad Bey, sizin də sualınız olarsa Rahim Beydən soruşa bilərsiniz. Qeyd etdiyimiz kimi, əslində, biz Asiya bazarlarında lirənin dollar qarşısında kifayət qədər dəyər itirdiyini gördük, 8.48 hazırda, 7.85 civarlarındadır deyə bilərik. Evet, və gözləntilər evet, var ki, yeni gələn mərkəzi bankın sədri faiz endirimə gedəcək, belə bir gözləntilər var. Bu gözləntilər fonunda lirənin aqibətini nə gözləyir? Bir də sizə nə işləyir? Ümumiyyətlə, Türkiyədə bu məsələ necə çalxalanır, necə danışılır? Sizə nə işləyir? Tabii. Şimdi... Bunun asıl nedeni, tabii bu çalkantının asıl nedeni Merkez Bankası'nın 4 ay önce atanan başkanının eski Maliye ve eski Maliye Bakanıydı da biliyorsunuz Naci Abad. Naci Bey'in görevden alınması 4 ay sonra onun yerine biraz hem politik olarak hem de ekonomik olarak görüşleri Naci Bey'e biraz
ters olan Şahap Bey'in atanması, bütün bu çalkantıyı yaratan neden bu. Şöyleydi, şimdi 4 ay önce Naci Bey geldiğinde yabancı yatırımcılar açısından özellikle şu vurgulanıyordu. Biz Türkiye olarak sürekli sıkı para politikasını uzun süre devam ettireceğiz. Yani ne demektir? Bu faizi uzun süre yukarıda tutacağız. Benim yabancı kaynağa, yabancı girdiğe ihtiyacım var. Bu ihtiyaç doğrultusunda size yüksek faiz vereceğim. Siz de güvenebilirsiniz. Uzun süre sürecek bu da. Gelin paranızı buraya getirin. Ben size işte faizlerin bütün dünyada %1'in altında olduğu dönemde önce biliyorsunuz 4,5 puan artırıldı, sonra 1 puan, sonra 2 puan, %19 faiz vereceğim. Ve bu da sürekli vurgulanıyordu. Yabancı yatırımcılar da Türkiye'ye yönelik bir güven oluşmuştu. Kaldı ki hem Fitch, Uluslararası Rating Kuruluşu Fitch, daha sonra Moody's ve buna benzer Türkiye ekonomisinin ne güvendiklerine dair açıklamalarda bulundular. Naci Bey göreve geldikten sonra ve bu politikaları uygulamaya başladıktan sonra aynı zamanda uluslararası büyük yatırım bankaları başta Morgan Stanley'de benzer ifadelerde bulundular. Naci Bey'in göreve gelmesiyle beraber kur yaklaşık olarak %25 civarında aşağı geldi. İşte 8,5'lardan bir ara 7'nin altına da sarktı dolar Türk lirası. Daha sonra yine işte 7.50 civarına gelmişti. Sonra yine bu en son perşembe günkü faiz, 2 puanlık faiz artırımı, yani %17'den 19'a çıkarıldığında yine dolar Türk lirası, yani dolar Türk lirası karşısında 7.50'den 7.30'un altına kadar sarkmıştı. Böyle devam ediyordu ama anlaşılan o ki siyasi irade, Türkiye'yi yöneten siyasi irade çok faiz, yani Türkiye'de bir tartışma sürüyor. Bir tarafta Cumhurbaşkanı Sayın Recep Tayyip Erdoğan'ın da yer aldığı enflasyonu yaratan faizdir tarafı var. Diğer tarafta da hayır, enflasyonu yaratan faiz değil, faizi yaratan bizzat enflasyonun kendisidir tarafı var. Şimdi bu iki taraf çatışıyor gibi, fikir olarak çatışıyor. Şimdi Türkiye'yi yöneten siyasi erk bu faizi kabul etmedi. Yani bütün dünyada faizler %1'in altındayken %19 faizi herhalde kabul edilmedi. Yani kabul görmedi. Diğer taraftan da tabii yüksek faiz, bir taraftan faizler yükselince özellikle şirketler, küçük şirketler, orta boy şirketler bu yüksek faizden kredi kullanıp bunun üstüne bir de kar koyup satmak zorunda kalacaklar ve dolayısıyla bu da enflasyonu körükleyecek cinsten bir şeydi. Şirketler tarafı, özel sektör tarafı, bunlar da çok ciddi şikayette bulundular. Şikayetlerde bulunmaya başlamışlardı. Böyle olunca Naci Bey görevden alındı, yerine Şahap Bey getirildi. Onun düşünceleri, faizi indirelim, reel sektöre nefes aldıralım, ekonomiyi böyle canlandıralım şeklinde. Yani biraz Naci Bey'in tam tersine. Şimdi bunu tabii yabancı yatırımcılar sevmedi. Niye sevmediler? Çünkü daha önce bir konsensüste anlaşılmıştı. Yani Türkiye dışarıdan para çekecekti ve böyle büyüyecekti yüksek faizle. Yabancılar da evet biz buraya geliyoruz, gecelik haftalık fark etmez yüksek faiz alıyoruz, sıcak para getiriyoruz. Böyle anlaşılmış. Şimdi bu anlaşma bozulunca tabii onlar da panik halinde çıkmaya başladılar. Panik gösterdi kimilerinde, daha doğrusu yani bir kısmında diyelim daha doğrusu. Ama tabii buna karşı da hem Borsa İstanbul'da önlemler alınmaya çalışıldı, hem Hazine ve Maliye Bakanı'nın açıklamaları oldu. Hı hı. Biraz sabah saatlerindeki o panik havası yerini biraz daha sükunete bıraktı. Ya bu sükunete bırakmakta hem bu sükunete bırakmakta, yani sakin olmakta, hem de diyebiliriz ki Şahan Bey'den gözlenilen, Kasapoğlu'ndan gözlenilir ki faiz indirimine gidilecek. İsterseniz bu da kıymeti sanki aşağı salan faktörlerden oldu. Böyle bir gözlentiler var pazarda da. Tam tersine, eğer faiz, yani yükseltilen faiz geri alınsaydı, alınacak olsaydı bu daha çok hararetlendirirdi. Yani bu daha çok bozardı pazarı, piyasayı. Hmm. Şimdi hayır, bu faiz oranı uzun süre yüksek tutulacak. Yani bu sıkı para politikası deniyor biliyorsunuz. Eğer faizi yukarıda tutarsanız kur
dışarıdan giriş olacağı için ya da insanlar yabancı parayı tercih etmeyeceği için, Türk lirasını tercih edeceği için Türk lirası daha güçlü durur. Şimdi onu söyledi Hazine ve Maliye Bakanımız. Bunu söyledi. Biz sabah saatlerinde sabah saat Türkiye saatiyle 8 civarında açıklama yaptı. Biz Naci Ağbal'ın politikalarını devam ettireceğiz. Yani yüksek faiz, sıkı para politikasını devam ettireceğiz dediği için biraz sakinleşti ortalık. Yoksa eğer piyasanın anladığı gibi biz faizi geri alacağız, bu verilen faizi, yükseltilen 2 puan faizi geri alacağız ya da 3 puan, 5 puan her neyse geri alacağız şeklinde olsaydı, öyle algılanmış olsaydı eğer Sanayi Bakanı bunun, pardon, Hazine ve Maliye Bakanı bunun tersine açıklama yapmış olsaydı, o zaman daha çok piyasa daha çok dalgalanırdı, daha çok volatilite olurdu. Ama şu anda söylenen Naci Ağbal'ın politikalarının uzun süre, en azından yani bir süre daha doğrusu terk edilmeyeceği yönde piyasadan şöyle algılanıyor. Hı hı. Bir süre daha Naci Ağbal'ın yükselttiği faiz devam edecek, daha sonra kademeli geçiş olacak, yumuşak geçiş olacak diye algılandığı için sakinleşme oldu. Yoksa ters algılansaydı daha çok ateşlenirdi piyasa. Hı hı. Fuat Bey, sizin fikriniz alın. Naci Ağbal'ın siyaseti devam ettirirlerse biz Türkiye'nin liranın mezanesini necə görə bilərik? Bilirsiniz, baxın da burada elbette ki onda eğer bu siyaset devam ederse hesab edirəm ki müəyyən volatillik yaranacaqdır. Necə civarlarında, hansı həddə sizcə? İndi bilirsiniz, bu hal hazırki vəziyyətdə, misal üçün biz də 7 belə deyək də 7 ən azından 9 altına keçmək artıq lira üçün çətin olacaqdır. Bahalaşma baş verəcəkdir ən azından. Yəni bu nöqtəyi nəzərdən hesab edirəm ki stabilləşmə kursuna getmək lazımdır. Bizim rejissorumuz xəbər verdi, vaxtımız çox az qalıb və mən Azərbaycana təsirlərini öyrənmək istəyərdim, sizinlə davam etdirmək istəyərdim. Rahim bəy, sizə təşəkkür edirəm, mən minnətdaram vaxt ayırdığınız üçün və durumu elə bizə Türkiyədən olduğu kimi canlı-canlı çatdırdığınız üçün. Qeyd etdiyimiz kimi Azərbaycanın əsas ticarət tərəfdaşıdır Türkiyə və Türkiyə daxilində Türkiyə milli valyutasında baş verən dəyişikliklər Azərbaycanda da yaxın izlənilir ki, Azərbaycan iqtisadiyyatına, Azərbaycan bazarına necə təsir edəcək. Təbii ki, tekstil sahəsində olanlar, xüsusən də belə desək, geyim alış-veriş edənləri sevindirən bir məqam kimi bunu xüsusi olaraq vurğulayaq. Amma ticarət faktoruna, qiymətlər, ithal etdiyimiz məhsulların qiymətinə gəldikdə biz necə bir dəyişiklik görə bilərik Türkiyə lirəsindəki bu ucuzlaşmada? Biz bu məsələyə belə deyək də mikro sahibkarlıq səviyyəsindən baxmayaq, elə orta sahibkarlıq və digər ümumi ticarət partnyoru kimi baxaq. Düşünürəm ki, bugünkü baş verən hadisənin Azərbaycan-Türkiyə iqtisadiyyatına heç bir mənfi təsiri olmayacaqdır. Çünki qısa zaman kəsiyində bu öz dəhlizinə daxil olacaq. Rahim bəy də əslində çıxışında buna vurğuladı. Yəni hesab edirəm ki, elə doğrudan da bu ssenari ilə gedəcək. Çünki artıq digər ssenariyə belə deyək, qarşısı alınmışdır. Ümumiyyətlə, siz bəyək vurğuladınız, bu mikro sahibkarlıq sinifinə bu mənfi təsir yox, əksinə müsbət təsir göstərəcək. Çünki ən azından biz orada gedib ticarətlə məşğul olanlar biz dönərli valyuta ilə gedirik və yaxud manatı liraya dəyişirik. Hər iki halda ucuzlaşması baş verib, ancaq ki, yenidən dəhlizinə daxil olsa, əvvəlki dəhlizinə, düşünürəm ki, bu mikro sahibkarlıq üçün də bu müsbət sürpriz bitmiş hesab olunacaq. Amma bir məqam da qeyd edək, təbii ki, bu mikro sahibkarlar formasında danışırıqsa, bir məqam da var ki, məsələn, Azərbaycanlılar ən çox sərmayə, xüsusən də daşınmaz əmlakə yatırımları, Türkiyədə bilirik ki, yatırımlar daha çoxdur və istərsəməz bu ucuzlaşma, lirənin ucuzlaşması bu yatırımı artıra bilər və ölkədə milli valyuta axınını, çıxışını da artıra bilər. Bu faktordan yanaşsaq vəziyyətə. Bu nöqtəyi nəzərdən mən sizə bir şad xəbər demək istəyirəm. Statistik məlumatlara görə ümumiyyətlə bütün dünya iqtisadiyyatında, o cümlədən də bütün ölkələrdə, vətəndaşlarda, istənilən ölkənin vətəndaşında qənaətçilik paradoksu, sindromu hərəkətə gəlib. Bugün heç kim, heç ara pul xərcləmir. Hamı yaxın, günlə belə deyək, yaxın vaxtlarda makroiqtisadi tarazlığı gözləyir ki, ondan sonra hər hansı bir sərmayəni qoysun. Hazırda hər kəsə gözləmə mövqeyini seçib. Hamı gözləmə müddət. Pandemiya səbəbindən yəqin. Tamamilə doğru.
Teşekkür ederiz size. İstənilən halda yəqin ki biz de ümid edirik ki Türkiye'nin milli valyutasındaki bu dalgalanma ne vaxtsa stabil bir duruma keçer. Hem Türkiye iqtisadiyyatı için hem de qeyd etdiyimiz kimi ticaret tərəfdaşı xüsusən olduğumuza göre bizi de yaxından maraqlandıran bir mövzudur. Minnətdarım geldiğiniz için ve səmimi söhbətiniz için. Siz teşekkür ederim. Fuad Bey, bəli biz Ayrıb 24'ün efrində liranın, Türkiye'nin milli valyutası liranın dolar karşısında ucuzlaşmasını müzakirə edirdik və bunun Azərbaycan iqtisadiyyatına hansı formada təsirləri ola bilər. Bütün bunları studiyamızın qonağı ilə müzakirə etdik. Burada da efrimizi yekunlaşdırırıq. Efrin irəliyən dəqiqələrində xəbər komandamızın hazırladığı xəbərləri sizə təqdim edəcəyik. Sağ olun, salamat qalın.